Beynəlxalq müsabiqələr keçirilir, muğam müsabiqələri keçirilir. Bu da yeni-yeni gənclərin üzə çıxmağında böyük rol oynayır və bizim muğamımız yaşayır. Və neçə ki, Azərbaycan xalqı var, bizim muğamlarımız hər zaman yaşayacaqdır. Və bizlərin də hər zaman onu demişəm ki, bizlərin də pis oxumağa ixtiyarı yoxdur. Hər zaman gecə-gündüz çalışırıq ki, o etimadı doğrulda. Yaşımdan oxuyuram mən və onu qeyd edeyim ki, 2005-ci il muğam müsabiqəsindən parladıq və üçüncü yerin qalibi oldum və bir çox xanəndələrimiz bugünkü gündə 2005-ci il muğam müsabiqəsinin qalibləri artıq əməkdar artistlər bu gözəl təhsil ocağında çalışırlar. Xarici ölkələrdə Azərbaycanımızı təmsil edirik. İfalarında hər zaman Qarabağ şikəstəsi, Şuşanın dağları, Qarabağa aid yazılmış gözəl bəstələr, nəğmələr, şeirlər, qəzəllər və sarı gəlinimiz mütləq mənim repertuarımda olar. Dünyanın heç bir yerinə dəyişmərəm Azərbaycanımızın bölgələrini, şəhərlərini, kəndlərini, küçələrini. Xanəndələr əksəriyyəti Qarabağ bölgəsindən çıxıb, bunu yəni mən yox, tariximiz sübut edir. Keçəçi oğlu Məhəmməd, Məşədi Məhəmməd Fərzəliyev, yəni bunlara Cabbar Qaryağdıoğlu, yəni bunlara nəzər eləsək Xan Şinski, Seyir Şinski, yəni böyük nəhənglər olub da, yəni bunlar əsas muğamımızın aparıcı qüvvələri olubdur. Biz dərsliyimizi onların qoyduğu o yolla keçirik. Tutmuşam yolunu, sənsiz dünyada, mən sənin adını yaşatmaq üçün, yaşatmaq üçün. Peşəsindən asılı olmayaraq, sənətindən asılı olmayaraq öz üzərində çalışmayan insan heç vaxtı qabağa gedə bilməz. Mən hər zaman demişəm, bugün də deyirəm, öz tələbələrimə də deyirəm ki, səsiniz olmaqla deyil. Yəni, gələk gecə gündüz öz üzərində çalışasan ki, o sınaqlardan keçəsən. Elə bir dövrdə yaşayırıq ki, ancaq inkişaf, inkişaf, yenə də inkişaf olmalıdır. Bineyi qədimdən baxsaq, tar, kamança, xanəndə, bunların oxunuş tərzi tamam başqaydı. Bugünkü gündə çox gözəldir. Bugünkü gündə artıq inkişaf var, gözəldir. Ola bilsin ki, bir 100 ildən sonra bu muğam tamam başqa bir səpkidə xalqımıza təqdim olunacaq. Oh,
zaman deyirəm ki, Allah təala xalqımızın sevgisini və o alqışını, o gülər üzlüyünü bizlərdən almasın. Çünki sənətkarın ən böyük qiyməti o xalqımızın alqışlarıdır. Xalqımızın onu cəmiyyət içərisində sevməsidir. Xalqımıza hər zaman toy büsat qismət olsun. Yəni Allah təala Azərbaycan xalqını qorusun. Yandım əzəl günlərə.